Salam hörmətli tamaşaçılar, Amerikan səsinin canlı efirində sizinlə yenidən Bayram İskəndərovdur. Bugün sizinlə paytaxt Vaşinqtonda Ağ Evin qarşısından salamlaşıram. Ukraynada baş verən son hadisələri eləcə də ABŞ hökumət tərəfindən Ukrayna hökuməti ilə bağlı alınmış qərarlarla bağlı bugün sizi bir neçə məlumatlarla tanış etmək istəyirəm. Belə ki, verilən son məlumatlara əsasən aprelin 28-də Rusiya qoşunları paytaxt Kiyevə növbəti raket hücumları həyata keçirib. Verilən məlumatlarda bildirilir ki, raket hücumlarından əvvəl BMT-nin baş katibi Antony Guterres Kiyevdə səfərdə olub və orada səfərdə olduğu zaman dağıdılmış binalar və ətraf ərazilərə baxış keçirib və Antony Guterres'in səfərindən cəmi bir saat sonra artıq Rusiya qüvvələri paytaxt Kiyevə raket hücumları həyata keçirib. Bu, hansı ki, son bir neçə həftə ərzində Rusiya qüvvələrinin paytaxt Kiyev ətrafından şərqə doğru çəkilməsindən sonra şəhərə edilən ilk raket hücumlarından biridir. Verilən məlumatlara əsasən, raket hücumları əsasən yaşayış binaları və digər sivil binalara düşüb. Lakin Rusiyanın Müdafiə Nazirliyi verdiyi məlumatda bildirir ki, orada yerləşən bir neçə zavodun binalarına hücum edilib. Lakin bu məlumatlar tamamilə təsdiqlənmir, çünki Ukrayna verdiyi məlumatlarda bildirir ki, əsasən hədəfə alınan binalar yaşayış binaları olubdur. Digər tərəfdən Ukraynanın, daha doğrusu Kiyev şəhərinin meri Vitali Klitschko verdiyi açıqlamada bildirib ki, BMT-nin baş katibi Antony Guterres'in səfərinin dərhal ardınca Rusiya qüvvələrinin paytaxt Kiyevə etdiyi raket zərbələri sanki bir növ Rusiyanın Antony Guterres'ə orta barmaq göstərməsi kimi bir addımdır. Çünki hələ bundan əvvəl, bir neçə gün əvvəl Antony Guterres Moskvada səfərdə idi və o Rusiya hökumətinin nümayəndələri ilə görüşərək müharibə haqqında bəzi danışıqlar aparmağa çalışmışdı və ondan sonra artıq paytaxt Kiyevə yola düşübdü Antony Guterres. Digər tərəfdən ABŞ prezidenti Joe Biden Ukraynaya növbəti yardım paketinin təsdiqlənməsi üçün Konqresə müraciət edib. Belə ki, Konqresə edilən müraciətdə daha 33 milyard dollar hərbi və humanitar yardımın Ukraynaya çatdırılması istənilibdir ABŞ Konqresindən. Gedim ki, hələ bundan əvvəl, keçən həftə və ondan əvvəlki həftələrdə də artıq ABŞ prezidenti Joe Biden Ukraynaya 800 milyard dollarlıq hərbi və humanitar yardımın çatdırılması haqqında qanun imzalanmışdı və bu imzalanan qanuna əsasən Ukrayna haubitsalar və taktiki dronlar da daxil olmaqla müxtəlif hərbi vasitələr verilmişdi. Digər tərəfdən qeyd edim ki, hal-hazırda Ukrayna qüvvələri ilə Rusiya qüvvələri arasında əsasən ölkənin şərqində qanlı döyüşlərin baş verməsi gözlənilir. Belə ki, artıq Mariupol şəhərində böyük döyüşlər baş verib və Ukrayna qüvvələri daha çox Azovstal zavodunda oranı qorumaqla məşğul olub. Lakin şəhərin tamamilə Rusiya qüvvələrinin nəzarətinə keçdiyi bildirilir. Lakin əsas hədəf həmin zavod ərazisidir ki, hələ ki ora tamamilə Ukrayna qüvvələrinin və oradakı könüllü qrupların əlindədir. Və digər tərəfdən əsas problemlərdən biri odur ki, həmin Azovstal zavodunun alt mərtəbələrində olan yerlərdə əsasən insanlar gizlənib və təxminən 1000-dən çox mülki sakinin hələ də orada qaldığı bildirilir. Və Rusiya tərəfi dəfələrlə mülki sakinlərin təxliyəsi üçün açılmalı olan humanitar dəhlizi dəfələrlə məhv edib və Ukrayna tərəfi bildirir ki, heç bir halda bu dəhlizlərin təhlükəsizliyə bağlı zəmanət yoxdur və bu səbəbdən də artıq neçə həftələrdir ki, mülki sakinlər Azovstal zavodunda ilişib qalıbdır. Digər tərəfdən, dünən aprelin 28-də çıxan digər bir maraqlı məlumatı sizinlə paylaşmaq istəyirəm. Belə ki, aprelin 28-də Finlandiyada yerləşən Enerji və Təmiz Hava Təhqiqatları Mərkəzinin apardığı bir təhqiqatın nəticələri göstərib ki, son 2 aydan çox Rusiya qüvvələrinin Ukraynaya hərbi müdaxiləsindən sonra enerji satışından əldə olunan gəlirlər 2 qat artıbdır. Belə ki, bilindiyi kimi Avropa İttifaqı daha çox Rusiyanın enerji daşıyıcılarından asılı vəziyyətdədir və son həftələrdə bu enerji daşıyıcılardan qurtulmaq və ya onların bən olunması haqqında danışıqlar getsə də artıq bu hələ ki mümkün deyil. Çünki tamamilə Ukrayna, Avropa İttifaqı və Avropa ərazisi Rusiyanın enerji daşıyıcılarından tamamilə asılı vəziyyətdədir. Belə ki, bura qaz, daş, kömür və neftin hasilatı daxildir. Belə ki, hesabatın yayımlanmasında sonra verilən məlumatda bildirilir ki, son 2 ay ərzində Avropa İttifaqı Rusiyadan aldığı
enerjinin miqdar enerjinin enerjiyə daha çox 46 milyard dollar 46 milyard avro özür istəyirəm sərf edib. Bu isə keçən ilin eyni dövrü ilə müqayisədə 2 qat çoxdur. Baxmayaraq ki müharibə başladıqdan sonra Avropa İttifaqı və onun tərəfdaşları Rusiyadan və ümumiyyətlə digər ərazilərdən daha çox Rusiyadan enerji daşıyıcılarının alınmasının qarşısını almağa çalışıb. Hətta belə deyək, keçən ilin müvafiq dövrü ilə müqayisədə enerjinin idxalı 2 qat azalsa da, lakin müharibə səbəbiylə artan qiymətlər və sanksiyalar səbəbiylə artan qiymətlər səbəbiylə demək olar ki, Rusiyanın gəliri 2 qat artıb. Digər tərəfdən satışların həcmində dediyim kimi azalma müşahidə olunsa da, Moskva fevralın 24-dən indiyə qədər etdiyi satışlardan 63 milyard avro gəlir əldə edibdi. Lakin Avropa İttifaqı Rusiyanın enerji daşıyıcılarından bu asılılığı aradan qaldırmağa çalışır. Lakin bu sadəcə Avropa Parlamenti səviyyəsində müzakirədən o tərəfə keçməyibdi. Belə ki, Avropanın ən çox Rusiyadan enerji idxal edən ölkələrindən biri məhz Almaniyadır. Almaniya oradan böyük miqdarda təbii qaz alır və Almaniya Parlamenti və eləcə də Almaniya kansleri Olaf Scholz Rusiyanın enerji daşıyıcılarından asılılığı kəsməyə çalışır və onun bildirdiyinə görə qarşıdakı aylarda Rusiyanın enerji daşıyıcılarından tamamilə imtina hədəfləri var. Lakin o bu hədəfin daha çox ağırlı keçəcəyini və qarşıdakı aylarda və daha sonraki fəsildə artıq bunun öz təsirini ağır şəkildə göstərəcəyini bildirir. Qeyd edək ki, digər tərəfdən Rusiya özünün enerji daşıyıcılarından Avropaya və digər qərb ölkələrinə əsasən təzyiq vasitəsi kimi istifadə edir. Belə ki, İlk bir neçə həftə əvvəl Rusiya artıq enerji daşıyıcılarının ödənişini rubl ilə ödənməsini tələb etmişdi. Lakin Avropa İttifaqı bundan imtina etdi. Lakin daha sonra artıq keçən həftə Rusiya bu qərardan sonra Polşa və Bolqaristana qaz satışını müvəqqəti olaraq dayandırıb. Bu isə artıq növbət təzyiq vasitəsinin göstəricisi kimidir. Bu qərardan sonra isə Polşa hökuməti bildirmişdi ki, hələ ki əllərində olan qaz ehtiyatları və neft ehtiyatları ilə ölkənin tələbatını ödəyə bilirlər, lakin artıq bunun növbəti aylarda və həftələrdə böyük bir problem olacağı ilə bağlı narahatlıqlar doğurur. Bir daha xatırlatmaq istəyirəm ki, sizinlə Amerikan səsinin canlı efirində Bayram İskəndərovdur. Bugün sizinlə paytaxt Vaşinqtonda, Ağ evin qarşısında salamlaşıram. Belə ki, bugün sizinlə Ukraynada baş verən ən son hadisələri, eləcə də Ukrayna ilə bağlı ABŞ hökuməti tərəfindən verilən son qərarları sizin diqqətinizə çatdırmağa çalışıram. Ən son xəbərləri amerikansesi.org web saytımızdan izləyə bilərsiniz və bizim canlı yayımızdan daha sonra, bir saat sonra efirə çıxan Dünyaya Baxış proqramında günün ən son xəbərlərini izləyə bilərsiniz. Daha sonra isə, ondan bir saat sonra isə bugün, məhz həftənin 5-ci günü efirə çıxan Amerika icmalı proqramında isə həftənin bütün icmalı ilə tanış ola bilərsiniz və orada da müxtəlif materialları artıq yerləşdirməyə çalışmışıq. Əvvəldə qeyd etdiyim kimi, məhz dünən aprelin 28-ci Rusiya qoşunları uzun müddətdən sonra, daha doğrusu Kiyev ətrafından çəkildikdən sonra paytaxt Kiyevə raket zərbələri endirib və bu raket zərbələrindən bir saat əvvəl isə cəmi BMT-nin baş katibi Antonio Guterres ətrafa və orada dağıntılara nəzər yetirirdi və Antonio Guterres Moskva səfərindən sonra Kiyevə səfər etmişdi və bu raket zərbələrini isə şəhərin meri Vitali Kliçko Rusiya hakimiyyətinin BMT-yə və qərb strukturlarına sanki göstərilmiş bir orta barmaq kimi olduğunu qeyd edirdi. Qeyd edim ki, Ukrayna rəsmiləri hücum nəticəsində ölənlərin olmadığını bildirsə də, üzr istəyirəm, ölənlərin əslində biri var, belə ki, ölənlərdən biri Azadlıq Radiosunun müxbiridir, belə ki, o yerli müxbir Vira Harish idi və o həyatını hücumlar nəticəsində itirmişdi və onun cəsədi bir gün sonra dağıntılar altından çıxarılıbdı. Daha sonra verilən məlumatlarda bildirilir ki, hücumlar nəticəsində isə 10 nəfər ağır şəkildə yaralanıbdı. Daha sonra əvvəl qeyd edədiyim kimi, ABŞ hökuməti tərəfindən artıq Ukraynaya növbəti yardımlarla bağlı müzakirələr gedir və belə ki, Joe Biden, ABŞ prezidenti Joe Biden artıq ötən həftələrdəki
müvafiq yardımlardan əlavə ABŞ Kongresinə göndərdiyi müraciətində daha 33 milyard dollar yardımın Ukraynaya göndərilməsi üçün müraciət edibdir. Hörmətli tamaşaçılar, bir daha xatırlatmaq istəyirəm ki, sizinlə Amerikan Səsinin canlı efirində Bayram İskəndərovdur. Ən son xəbərləri amerikansesi.org web saytımızdan izləyə bilərsiniz. Eləcə də bugün canlı yayımdan sonra efirə çıxan Dünyaya Baxış proqramından günün ən son xəbərlərini, daha sonra isə ondan bir saat sonra isə efirə çıxan həftəlik Amerika icmalı proqramında isə həftəlik hadisələrin icmalına geniş şəkildə baxa bilərsiniz. Hələlik isə bugün sizinlə burada sağollaşıram və növbəti canlı yayımlarda görüşənə qədər təşəkkürlər.